Salam, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Noyabrın 3-dən 4-ünə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri 5 saat ərzində Basarkeçər rayonunun Əzizli və Yuxarı Şorca yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə və Molla Bayramlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə fasilələrlə atəşə tutub. Ordumuzun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Delimitasiya üzrə Azərbaycan və Ermənistan komissiyalara birgə fəaliyyət qaydasının razılaşdırılması üzrə işi sürətləndirmək barədə razılığa gəliblər. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Qeyd edək ki, ötən gün Brüsseldə Başnazirin müavini Şahin Mustafayev və Ermənistanın Başnazirinin müavini Meher Qırqayanın sədrliyi altında müvafiq olaraq Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının və iki dövlət arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 3-cü görüşü keçirilib. Bu arada Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken, Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan yaxın günlərdə Vaşinqtonda görüşəcək. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin başçısı Ararat Mirzayan parlamentdə çıxışı zamanı deyib. O, görüşün keçiriləcəyi dəqiq tarixi açıqlamayıb. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirliyi görüşün keçiriləcəyini təsdiqləyib. 44 günlük vətən müharibəsinin 39-cu günündə də əməliyyat şəraitinə nəzarət Azərbaycan ordusunun əlində idi və bir sıra istiqamətlərdə döyüşlər davam edirdi. Düşmən məğlub olur, igidlərimiz isə qələbəyə iri addımlarla irəliləyirdi. Həmin günün qısaca xronikasına nəzər salaq. Ötən gecə də Tərtər, Ağdam, Xocavənd, Zəngilan, Qubadlı istiqamətlərində döyüşlər gedib. Düşmən cəbhənin bəzi istiqamətlərində ağır itkilər verib. Qoşunlarımız əməliyyat şəraitinə nəzarətə davam edir. Qondarma Respublikanın administrasiyasını İrəvana köçürüblər. Bu barədə separatçıların başçıları bildirib. Güya fəaliyyətlərini Ermənistan Respublikasında davam etdirəcəklər. Hansı fəaliyyətdən danışdıqlarını heç özləri də bilmirlər. Ali Baş Komandan Ermənistanın mülki şəxsləri hədəf seçməkdə xaos yaratmaq istəyinin baş tutmadığını ifadə edən paylaşım edir. Bir daha vurğuluyor ki, düşmən Azərbaycan xalqının ruhunu düzgün hesablaya bilməyib. Qələbəmiz yaxınlaşdıqca qarşı tərəfi məğlubiyyət ağuşuna alır. 4 şəhər, 4 qəsəbə, 201 kənd. Azərbaycan əskəri döyüşür və qalib gəlir. Cəbrayıl, Zəngilan və Qubadlının daha bir neçə kəndi artıq işğaldan azaddır. Atəş! Davam edirik. Türkiyənin vitse-prezidenti Fuad Oktay Azərbaycana gəlib. Bu barədə o Twitter hesabında paylaşım edib. Fuad Oktay qeyd edib ki, Türkiyə və Azərbaycan birgə hökumətlər arası komissiyanın 10-cu iclasını keçirmək və hər sahədə əməkdaşlığımızı gücləndirmək üçün Can Azərbaycandayıq. BMT Baş Katibi Antonio Guterres ilə Türkiyə Prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı baş tutub. Söhbət zamanı Rusiya-Ukrayna müharibəsi və taxıl dəhlizi ilə bağlı yeniliklər müzakirə edilib. Bu barədə Türkiyə Prezidenti Administrasiyası yanında Kommunikasiya İdarəsinə məlumat verilib. Və sonda növbəti ildə pensiya və müavinətlər artırılacaq. Bu barədə Maliyyə Naziri Samir Şərifov Milli Məclisin İqtisadi, Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında məlumat verib. Nazirin sözlərinə görə bu addımın atılması üçün növbəti ildə 2 milyard 598 milyon manat nəzərdə tutulur. Gələn il sosial müavinətlər, təqaüdlər və digər sosial xarakterli ödənişlərin maliyyə təminatı üçün 2 milyard 598 milyon manat, o cümlədən məcburi köçkünlərin və sosial müdafiəsi ilə bağlı xərclər üçün 367 milyon manat, əlavə məşğulluq tədbirləri üçün 266 milyon manat vəsait nəzərdə tutulmuşdur. Növbəti ildə yaşayış minimumuna ehtiyac bəyanının məbləğləri də bərabərləşdiriləcəkdir. Belə, hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da efirdə olacaq. Sağ olun.